Salam, hər vaxtınız xeyir olsun. Dost TV'nin efirində xoş gördük sizləri. Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin fəaliyyət istiqamətlərindən bəhs edən Dayaq nöqtəsi verilişinə baxırsınız. Bugünkü verilişimizdə mövzumuz Agentliyin reabilitasiya mərkəzlərində yaradılmış şəraitindən, müraciət və qəbulların aparılması prosesindən danışacağıq. Bu mövzu ilə bağlı verilişimizə dəvət etdiyimiz qonaq sizə təqdim edirəm. Respublika Reabilitasiya Mərkəzinin direktoru Nabat Abdulovadır. Nabat xanım, xoş gördük sizi Dayaq nöqtəsi verilişində. Salam, xoş gördük İsmail müəllim. Çox Necəsiz? sağ olun dəvətiniz üçün. Çox sağ olun, təşəkkür edirəm. Biz təşəkkür edirik. Deməli, 50 olan şəxslərin mərkəzə qəbul prosesləri necə aparılır və vətəndaşlar ilk olaraq hara müraciət etməlidirlər? İlk öncə bildirmək istərdim ki, əlilliyi olan şəxs öncədən hansı xidmətin almaq istədiyi, yəni aydınlaşdırdıqdan sonra, yəni xidməti hansı formada almaq istədiyini aydınlaşdırdıqdan sonra müraciət etapı başlayır, prosesi başlayır. Bu, bildiyimiz kimi bizim reabilitasiya mərkəzlərinə müraciət formaları bir neçə formadadır. Əsasən, əgər xidmətlər fərqli olduğu üçün, yəni həm ambulator qaydada, həm stasionar qaydada, həm onlayn, icma əsaslı xidmətlərimiz var və səyyar xidmətlər göstərdiyimiz üçün ambulator şəraitdə xidmət almaq istəyən əlilliyi olan şəxslərimiz birbaşa olaraq şəxsiyyət vəsiqəsi ilə mərkəzə yaxınlaşmağı kifayət eləyir. Arzuladığı müəssisəyə yaxınlaşa bilər və hər hansı bir müəssisəyə, istərsə yaşayış yeri üzrə olsun, yaxınlıqda olan müəssisə, istər Bakı şəhər sakinidirsə, regionda da bu ola bilər. Hər hansı bir mərkəzə yaxınlaşıb reabilitasiya xidməti almaq istədiyini bildirə bilər və qəbul prosesi bundan sonra başlaya bilir. Amma stasionar şəraitdə reabilitasiya xidməti almaq istəyən əlilliyi olan şəxslərimiz daha öncədən elektron formada rezervasiya formalaşdırmalıdırlar və bunun üçün də özləri və yaxud da rəsmi qəyyumları, ailə üzvlərindən olan nümayəndələr tibbi sosial ekspertiza komissiyalarına, yaşayış yeri üzrə və yaxud da ərazi üzrə və ya dost mərkəzlərinə müraciət eləyərək mütləq şəkildə elektron rezervasiya formalaşdırmalıdırlar. Və bu da eyni qaydada əlilliyi olan şəxsimizin, yəni istəyinə asılı olaraq arzusunda olduğu hər hansı bir mərkəz ola bilər. Məsələn, daha öncə veb saytımızda da onlar boş yerlərə baxa bilirlər, hansı müəssisələrdə, məsələn, hal-hazırda boş yerlər var və həmin müəssisələri seçməklə stasionar xidmət almaq üçün elektron formada özləri üçün rezervasiya formalaşdıra bilirlər və həmin o elektron formada həmin rezervasiya formalaşdırdığı zaman operator həmin əlilliyi olan şəxsə bir çap forması sənəd təqdim edir və həmin sənəddə giriş tarixi, planlaşmış çıxış tarixi, digər vacib məlumatlar orada öz əksini tapır, müəyyən qaydalar, məsələn, gəldiyi zaman reabilitasiya müəssisəsinə hansı əşyaları və yaxud da nəyi gətirmək olar, hansı nəyisə gətirmək olmaz və s. kimi müəyyən məlumatlar orada öz əksini tapır. Bundan sonra artıq həmin tarixdə, yəni orada qeyd olunan tarixdə həmin mərkəzə yaxınlaşıb reabilitasiya xidmətini ala bilir. Nabat xanım, üzr istəyirəm, reabilitasiya bu rezervasiyadan bağlı yaxınlaşmaqdan öncə neçə gün müddətə onlara məlumat verilir vətəndaşlara? Onlar özləri bilirmi? Rezervasiya aldıqdan sonraki, məsəl üçün, neçə gündən sonra bəli, mən reabilitasiya mərkəzinə gedəcəm. Orada tarix yazılır. Məsələn, ən yaxın tarixə istəyə bilirsə, yəni varsa boş yer, orada onun üçün rezervasiya olunur və yaxud da özünün istədiyi həmin tarixə rezervasiyasını əldə etdikdən sonra o müəssisəyə gəlməmişdən 2 gün qabaq, onlara yəni həm SMS vasitəsilə bildiriş də göndərilir və müəssisəyə gəlməmişdən 2 gün qabaq müəssisə əməkdaşları tərəfindən, operator tərəfindən də bəli bir xatırlatma olunur vətəndaşa, bəli, və onlar bu haqda tam məlumatları olur. Yəni, gəldiyi gün tam hazır vəziyyətdə öz reabilitasiya xidmətini davam etdirə bilir. Bəli, bəli. Digər xidmətlərimiz isə bayaq sadaladığım onlayn və icma əsaslı artıq müəssisədə xidmət aldıqları zaman, yəni o xidmətlərlə təmin olunurlar. Bir də səyyar reabilitasiya xidmətimiz var ki, səyyar reabilitasiya xidməti də eyni zamanda özü tərəfindən də müraciət oluna bilər, birbaşa ya 142 çağırış mərkəzinə də müraciət eləyə bilər, müəssisəyə də müraciət eləyə bilər, dost xidmətlərinə də müraciət eləyə bilər, çekə də müraciət eləyə bilər. Sadəcə burada müəyyən bizim diaqnozlarımız var, hansı ki səyyar xidmət
yəni üçün ayrılmış bir konsepsiyamız var. Səyyar xidmətin göstərilməsi barəsində olan konsepsiyamız və o diaqnozlara uyğun pasientlərə səyyar xidmət göstərilir. Bu da dediyimiz kimi də öz yaşayış yerini tərk edə bilməyən şəxslər, müşahidəsi olmayan şəxslər və həmin diaqnozlara uyğun gələn şəxslər bu formada müraciət edib, yəni xidmətini gözləyə bilərlər, xidmətdən yararlana bilərlər. Əlilliyi olan şəxslər mərkəzə gəldiyi zaman və istərdim ki, orada reabilitasiya xidmətləri necə təşkil olunur? Artıq rezervasiya olundu, gün təyin olundu və həmən günü gəldi və ilk gündən nə baş verir, nə başlayır mərkəzdə? Hansı xidmətlər təklif edirsiniz və ümumiyyətlə hansı reabilitasiya xidmətlərini təşkil olunur bizim əlilliyi olan şəxslər üçün? Demək, rezervasiya formalaşdırdıqdan sonra həmin tarixdə müəssisəyə gəldiyi zaman ümumilikdə kiçik bir məlumat verim ki, reabilitasiya işinin təşkili, yəni xidmətlərin göstərilməsi Azərbaycan Respublikasının qanunlarına əsaslanaraq, əlillərin hüquqları haqqında olan qanuna əsaslanaraq, Nazirlər Kabinetinin 149 sayılı qərarına əsaslanaraq hamısı həyata keçirilir və müəssisəyə daxil olduqdan sonra ilkin etap qəbul prosesidir. Qəbul prosesində də, yəni ilk etap qeydiyyatdan keçdikdən sonra artıq bizim multidisiplinar bir komandamız var, bir həkim heyətimiz var. Qeydiyyatçı ilə yaxınlaşır qəbul otağına və həmin o multidisiplinar komanda tərəfdən bütün bu qəbul prosesi həyata keçirilir, vətəndaş anamnez toplanılır və o həmin komandada olan əməkdaşlar da burada nevroloq, psixoloq, terapevt, fizioterapevt və digər müəssisə əməkdaşları birgə, yəni müayinə prosesini aparırlar. Müayinə prosesini apardıqdan sonra da artıq həmin əlilliyi olan şəxs üçün fərdi reabilitasiya planı hazırlanır ki, digər etapda artıq bu plan üzrə də reabilitasiya xidmətlərini ala bilsin. Vətəndaşımız üçün ilkin olaraq hansı prosedurlardan keçilər, hansı reabilitasiya xidmətləri təklif edirsiniz? Sənədlərində gəldiyi zaman baxırsınız ki, hansı reabilitasiya xidməti olar, hansı olmaz. Və hansı olarsa, hansından reabilitasiya xidmətindən istifadə oluna bilər, o xidmətdən yararlana bilər, hansılar təyin olunur? Buyurun. Deməli, bəli, dediyiniz kimi ilk etap olaraq bu fərdi reabilitasiya planı elə ona uyğun olaraq hazırlanır, diaqnozuna uyğun olaraq hazırlanır və həmin reabilitasiya planında da artıq bütün hansı xidmətlərdən alacağı barəsində həkimlər tərəfindən həm onun kartasına, həm də vətəndaşın özü də təqdim olunur. Burada bir etap var ki, deməli, bəzi diaqnozlar var ki, məsələn, onlar üçün hətta ola bilsin ki, əlillik diaqnozunda o əks olunmuyub, amma müayinə zamanı, həkimlər müayinə zamanı, anamnez topladıkları zaman hansısa bir mütəxəssisin rəyinə ehtiyac duyurlar. Yəni, ixtisaslaşmış bir müəssisəyə, məsələn, müəssisə tərəfindən bir həkimin rəyinə ehtiyac duyulduğu zaman bu mütləq şəkildə əlilliyi olan şəxsə bildirilir və həmin rəy istənilir. Deyə bilərəm ki, artıq mütəmadi olaraq gələn əlilliyi olan şəxslərimiz bu prosesi bildikləri üçün bəzən həmin o rəylə artıq gəlirlər müəssisəyə birbaşa. Yəni bu ola bilsin bir onkoloq rəyi ola bilər, cərrah rəyi ola bilər, kardioloq rəyi ola bilər ki, birbaşa olaraq rəylə də artıq özləri müraciət edirlər və qəbul prosesində də bu plan hazırlandıqdan sonra müvafiq artıq xidmətlər təyin olunur. Bu xidmətlərə gəldikdə isə, yəni bizim bütün reabilitasiya mərkəzlərimizdə demək olar ki, eyni reabilitasiya xidmətləri göstərilir. Bu iki istiqamətdə gedir bizdə. Tibbi reabilitasiya və... Agentliyin neçə reabilitasiya mərkəzi var? Buna da bir giriş verək. Say etibarıyla. Agentlik tabeliyində 17 müəssisə var, yəni mərkəz var. Bunun biri Qarabağ Regional Mərkəzində, DOST mərkəzində yerləşən Bərdə də yerləşən bizim Rehapoint mərkəzimizdir. O da yəni orada ambulator ancaq reabilitasiya xidmətləri yerinə yetirilir və orada həm idman müalicəvi bədən tərbiyəsidir, psixoloqdur, həm sosial psixoloji, həm də reabilitasiya xidmətlərimiz var. Bir mərkəzimiz protez ortopedik istehsalat mərkəzidir. Hansı ki, orada deməli reabilitasiya vasitələrinin istehsalı, həm də vətəndaşlara, yəni oradan vətəndaşlar ona təmin olunur. Digər müəssisələrimiz isə 4 müəssisəmiz uşaq reabilitasiya mərkəzləridir. Bunun ikisi Bakıda, ikisi isə regionlardadır. Qəbələ Uşaq Reabilitasiya Mərkəzi və Şəmkirdə
fəaliyyət göstərən uşaq reabilitasiya mərkəzidir. Bunlar 18 yaşa qədər olan reabilitasiya mərkəzləri və böyüklər üçün nəzərdə tutulan 18 yaş üstü reabilitasiya mərkəzlərimiz. Bunlar Bakı şəhərində 5 reabilitasiya müəssisəmiz var. Şağan reabilitasiya pansionatıdır, Mərdəkan reabilitasiya pansionatı, Bakı reabilitasiya mərkəzi, Respublika reabilitasiya mərkəzi və Sumqayıt. Regionlarda fəaliyyət göstərən isə Yevlaxdır, Lənkəran, Şəki, Xaçmaz, bu reabilitasiya, Naftalan reabilitasiya mərkəzlərimiz və toplam birlikdə, yəni ümumilikdə 17 müəssisəmiz var bizim. Və bütün müəssisələrdə də eyni demək olar ki, xidmətlər yerinə yetirilir. Bircə öncə çıxışlarımızda bildirmişdim, Naftalan reabilitasiya müəssisəsində Naftalan vannaları, yəni bu xüsusi o müəssisənin bir özəlliyidir. Xidmətlərə gəldikdə isə dediyim kimi tibbi reabilitasiya və sosial-psixoloji reabilitasiya xidmətlərimiz var, 2 istiqamətimiz var. Tibbi reabilitasiyada fizioterapevtik prosedurlar və cihazlarla, avadanlıqlarla olan robotik, yəni avadanlıqlarla olan xidmətlərdir. Fiz prosedurlardan da elektroterapiya, stimulasiya terapiyasıdır, gidroterapiya, bu vannalar və hovuzla olan müalicədir. Bundan sonra masaj, məsələn, müalicəvi masaj, müalicəvi bədən tərbiyəsi, maqnitoterapiya, yəni istiqamətlərimiz böyükdür. Digər dediyim kimi sosial-psixoloji reabilitasiya xidmətlərində isə psixoloq konsultasiyasıdır, psixokorreksiya, psixoterapevtik seanslar, ümumi qrup terapiyaları, loqopediya korreksiyası da bura aiddir, əmək terapiyası, ergoterapevtlər bu işlə məşğuldur və mədəni kütləvi tədbirlər. Yəni bu hər 2 istiqamətdə bizim müəssisəmizdə bəli bu xidmətlər təyinat olunur və əlli olan şəxslər də bütün bu xidmətlərdən yararlanırlar. Nahid xanım, bayaq vurguladınız ki, mərkəzə yaxınlaşan əlli olan şəxslərdə yıxılma riski yüksək olan pasientlərlə necə olan məsələsinə necə yaxından yanaşırsınız və diaqnozlarına baxıb nə tədbirlər görürsünüz və hansı reabilitasiya xidmətlərində nə kimi köməkliklər göstərirsiniz? Ümumiyyətlə, yıxılma riski yüksək olan pasientlərlə idarə olunmasına bağlı bizim aid bir prosedurumuz var. Yəni, bu bir prosedurla tənzimlənir. Yıxılma riski yüksək kateqoriyaya aid olan pasientlərimizlə ilkin olaraq qəbul zamanı bu pasientlər həkimlər tərəfindən beynəlxalq götürülmüş bizim ölçü meyarımız var, Morze şkalası. Qəbul zamanı əgər həkimlər burada yıxılma riski hiss edirlərsə, yəni istər yüksək, istər orta, fərqi yoxdur. Bu zaman həmin o şkala vasitəsilə dəyərləndirmə aparılır və orta və ya yüksək yıxılma riskini dəyərləndirdikdən sonra pasiyentin kartasına o qeydlər aparılır və bundan sonra həmin pasiyent mütləq şəkildə müşahidçi ilə olmalıdır. Əgər müşahidçisi yoxdursa, mərkəz tərəfindən onu, yəni xidmətlər alması üçün və müəssisədə onun təhlükəsiz hərəkət etməsi üçün mütləq şəkildə bir yardımcı və yaxud da müşahidçi təyin olunur. Belə pasientlərə biz əgər müəssisənin məsələn birinci mərtəbəsində palatalar varsa, mövcuddursa, mütləq xidmət otaqlarına daha yaxın ərazilərdə, yəni palatalarda yerləşdiririk və onun yatağının, çarpayısının yanına mütləq xəbərdar edici bir lövhə asırıq və yaxud da tək nəfərlik palatada əgər yerləşdirilibsə əlilliyi olan şəxsimiz, onun palatanın qapısında belə bir xəbər verici bir lövhə asırıq. Paralel olaraq da həmin əlilliyi olan şəxsimizə mütləq biz fərqləndirici bir qolbaq taxırıq, sarı rəngdə bir qolbaqlardır ki, yəni bu artıq həmin şəxsin yüksək, yəni yıxılma riski yüksək olmasını və yaxud da orta olmasını göstəricisidir. Burada məqsəd yəni pasientlərimizin təhlükəsizliyini qorumaq, ola biləcək hər hansı bir arzu olunmaz halların qarşısını almaq və yaxud da onun profilaktikası üçün nəzərdə tutulur. Bundan əlavə olaraq da bizim sanitar qovşaqlarda, duş otaqlarında da divarlarda, məsələn, pasientlər üçün tutmaq üçün tutağaclar belə quraşdırılmışdır və sürüşmə əleyhinə olan xalçalar, rezin xalçalar
var, duş oturacaqları var, məsəl üçün duş otaqlarında, sanitar qovşaqlarda. Yəni bütün bu avadanlıqlar hamısı, yəni həmin pasientlərin təhlükəsizliyini nəzərə alaraq, yəni qorumaq üçün nəzərdə tutulur. Yardımçı heyətdən də kömək olur. Əməkdaşlardan bir nəfər, yəni işçilər bir nəfər ayrılır ki, və xidmətlər zamanı, ümumiyyətlə bütün prosedurlar zamanı həmin şəxsi müşahidə eləsinlər. Agentliyin mərkəzlərində sosial adaptasiya otağı pasientlər üçün fəaliyyət göstərir. Burada hansı nələr pasientlərə, hansı dərəcədə olan pasientlərə yardım olunur və yaxud da nələri orada öyrədirlər 50 olan şəxslər üçün? Deməli, sosial məişət adaptasiya otağı hardasa bir ilə yaxındır ki, bizim müəssisədə bu otaq artıq fəaliyyət göstərir və burada da məqsəd ümumiyyətlə bizim müəssisədə, bizim mərkəzdə uşaq serebral iflicli diaqnozla əziyyət çəkən şəxslər və insultdan sonraki, yəni reabilitasiyalarda biz daha çox bu vətəndaşlarla işləyirik, yəni bu otaqda. Bu həyat bacarıqlarını inkişaf elətdirmək, müstəqil həyata inteqrasiyasını, həyat şəraitinin yaxşılaşmasına yəni yönləndirilmiş bir prosesdir. Yəni bu belə bir məkandır. Hansı ki bu məkanda yəni biz həmin vətəndaşların, həmin əlilliyi olan şəxslərimizin müstəqil həyat şəraitinə, yəni gündəlik yaşam şəraitinə uyğunlaşmasını, yenidən həmin o müstəqil hərəkətlərin yəni bərpa olunmasına yönləndirici işlər görürük. Bu otaqda əslində işçi qüvvəsi ergoterapevtlərdir və paralel olaraq psixoloqun da dəstəyi olur. Əlbəttə ki, bu həmin məkan bizim müəssisədə 2 otaqdan ibarətdir və adaptiv avadanlıqlarla da təmin olunub. Orada 2 otağa biz ayırmışıq. Burada nədir? Deməli, bir hissəsində yataq hissəsi, iş hissəsi, geyinib soyunma bir hissəsi və digər mətbəx hissəsidir. Və əlbəttə ki, burada etaplı olaraq iş prosesi gedir və əməkdaşlar istiqamətlər fərqlidir. Çünki burada məişət bacarıqları var və gündəlik özünə qulluq, özünə xidmət bacarıqları və bunların inkişaf eləməsi üzərindən yəni iş aparılır. Və məsələn, yatağın düzəldilməsi, qaydaya salınması, əyni geyinib soyunma, düymələmə, məsələn, paltarın düymələməsi, gündəlik olaraq məsələn, deyək ki, gigiyenik qaydalara riayət, dişlərin təmizlənməsi və s. bunlar müəyyən, yəni həm məsələn insultdan sonraki xəstələrdə itirilmiş müəyyən bir bacarıqlar var ki, bunları bərpa edirik və uşaq serebral iflicli ancaq diaqnozlu pasientlərdə isə bu daha da bu prosesləri, bu bacarıqları inkişaf elətdirir ki, özünə inam hissi olsun, artıq müstəqil, yəni özləri bu bütün bu bacarıqları özləri edə bilsinlər. Burada məsəl üçün mətbəx hissəsində hansısa kiçik bir deyək ki, yeməklərin, salatın filan hazırlanması, qabların yuyulması, bu zaman müşahidçilər də iştirak edir, yəni həmin prosesdə. Təkcə serebral iflici olan, əlilliyi olan şəxslərdir. Bizim müəssisədə serebral iflic, uşaq serebral iflicdən əziyyət çəkən və insultdan sonraki yəni şəxslərlə biz məşğul oluruq. İnandırım ki, pasient sayı çoxdur. Yəni daima da bizə o otaq bizdə işlək vəziyyətdədir. Həm də çox müsbət bir nəticələr də var, geri dönüşlər də var. Həm özləri tərəfindən, həm ailə üzvləri tərəfindən, müşahidçilər tərəfindən. Çünki bu bir növdə asılılığı götürür və həmin şəxslər müstəqil artıq özləri tam müstəqil fərdi bacarığın öyrədilməsi neçə gün çəkir orada? Yəni reabilitasiya kursu dövründə, məsələn 14 gün əgər reabilitasiya kursu dövründədirsə, o artıq təyinat varsa otağı orada işləyirlər. Məsələn bizdə uzadılma deyirik. Biz ambulator paketdən, ambulator xidmətlərinin uzadılmasında da o xidmətdən istifadə olunur. İcma əsası da ola bilər. Eyni vaxtda bizdə bir neçə nəfər o otaqda xidmət ala bilir. Yəni bir qrup şəklində də bir-birlərinə dəstək olaraq, yəni o xidmətləri də olar orada, yəni o həmin bacarıqlar orada inkişaf elətdirirlər. Dediyim kimi qabın yuyulması, hər hansı bir meyvənin doğranması, çünki adaptiv avadanlıqlarla dediyim kimi təminat olduğu üçün bizdə xüsusi onlar üçün çəngəl, bıçaq, bunlar bəli, tamamilə fərqli, özlərinə uyğun olaraq həmin o adaptiv çəngəl, bıçaq dəstələri bizə agentlik tərəfindən təminat var və həmin o avadanlıqlarla da məsələn yeməyin yeyilməsi, məsələn hansı meyvənin doğranması və s. kimi bütün bu xidmətləri orada yenidən
onlara o bacarıqlar orada onlara öyrədilir, inkişaf elətdirilir. Bu da dediyim kimi yenə də həqiqətən həyat şəraitinin yaxşılaşmasına, özünə inam, özünə bəli, əsas odur, müstəqilliyə, bəli, müstəqilliyə gətirib çıxardır və müşahidçilər tərəfindən də çox yaxşı bu qarşılanır. Çünki daima onlar dəstək olurdular, deyək ki, ailə üzvü. Amma artıq müəyyən bir vaxtdan sonra biz özümüz məsələn sərbəst onları məsələn bu işləri görməyə yanında nəzarətlə fərdi və yanında da ergoterapevtin nəzarəti ilə artıq o özü yəni hətta çay süzməyə qədər, yəni qabını yuması, yerinə qoyması bir çox bu xidmətləri özləri görə bilirlər, bəli. Təşəkkür edirəm Nəvat xanım. Nəvat xanım, istəyirəm alternativ reabilitasiyanın faydalarından da danışasınız. Yəni alternativ reabilitasiya nədir və onun faydaları? Bildiyimiz kimi ənənəvi reabilitasiyadan əlavə, yəni qeyri-ənənəvi, yanaşı olaraq qeyri-ənənəvi reabilitasiya metodları da var. Bu alternativ reabilitasiya xidmətlərindən məsələn biz musiqi terapiyasıdır, dance ability, nəfəs hərəkətləri, yoga terapiyası bu xidmətləri göstəririk. Yəni bunlar sosial, bu psixoloji, yəni durumu, rifahı yaxşılaşdırmaqla da paralel olaraq, yəni stresi götürməklə də paralel olaraq bu mütəmadi olaraq bu metodikalardan istifadə olunduqda, yəni bu xidmətlər göstərildikdə, məsələn nəfəs hərəkətləridir və yaxud da yoga terapiyasıdır. Bir çox pasientlərdə məsələn ürək-qan damar sistemində, dayaq hərəkət orqanlarında, tənəffüs sistemi orqanları xəstəliklərində də müsbət nəticələr çox alınır. Xüsusən də yoga və nəfəs hərəkətlərində, tənəffüs orqanlarında və dayaq hərəkət sistemində də müsbət nəticələr alırıq. Dance ability isə o da bir çox sevilən bir metodikadır. Hətta bizim bir neçə müəssisəmiz birlikdə, məsələn bir neçə müəssisənin əlili olan şəxslər və əməkdaşlarla birlikdə dance ability günlərimiz olur, yəni bir rəqs günlərimiz olur. Bir müəssisədə bu tədbir şəklində keçirilir. Bu da vücudun, yəni vücud vasitəsilə emosiyaların ötürülməsi, yəni burada bütün kateqoriyalardan olan insanlar bir yerdə, yəni heç bir maneə olmadan, bir bariyer olmadan bir-birlərini yəni anlayırlar. Bu da çox gözəl bir xidmətli metodikadır. Evdən çıxa bilməyən 50 olan şəxslər reabilitasiya mərkəzinə gələ bilməyən şəxslər barəsində, yəni 50 olan şəxslər barəsində hansı xidmətlər göstərir, fəaliyyət göstərir bununla bağlı? Bayaq xidmətlərimizi vurğuladığımız zaman bunun üzərindən keçdim. Səyyar xidmətimiz var, evdə səyyar xidməti. Artıq bir neçə ildir bu fəaliyyət göstərir evdə səyyar xidməti. Həmin şəxslər üçün belə bir xidmət nəzərdə tutulub. Bunlar deməli vətəndaşın müraciətindən sonra, yəni diaqnozlar baxıldıqdan, araşdırdıqdan sonra bir komandamız var bizim, bir səyyar komandamız. Vətəndaşla qarşılıqlı olaraq danışılır, vaxt təyin olunur və vətəndaşın evinə vizit olunur və orada həkim, terapevt, fizioterapevt, psixoloq, yəni ilkin olaraq həkimlər və həkim və psixoloq komandası gedir, dəyərləndirmə aparılır evdə, diaqnoza əsasən dəyərləndirmə aparılır və orada bir plan tərtib olunur, reabilitasiya planı, dediyim kimi eyni ilə bu ambulator xidmət olduğu kimi və yaxud da stasionar olduğu kimi və vaxt təyin olduqdan sonra, qarşılıqlı saatlar danışıldıqdan sonra orada bizim bir rəsmi sənədləşməmiz də var. Qarşılıqlı olaraq mütləq şəkildə orada ailə üzvlərinə, qəyyumlardan da kimsə iştirak eləyir. Qarşılıqlı sənədləşmə, imzalar atıldıqdan sonra səyyar xidmətə başlanılır və həmin o reabilitasiya planı tərtibatına asılı olaraq, məsələn, logopedlər mi gedəcək, ergoterapiya mı gediləcək, masaj xidməti var evdə, yəni bir çox xidmətlər, müalicə və bədən tərbiyəsi xidmətidir. Bu mütəmadi olaraq həftədə bir ya iki dəfə, bir neçə, yəni o da diaqnozuna asılı olaraq, məsələn, say, xidmətin sayı ona asılı olaraq təyin olunur və evdə reabilitasiya xidməti təşkil olunur. Hal-hazırda beynəlxalq praktikanın bizim reabilitasiya mərkəzlərində tətbiqindən istədim. Bununla bağlı da məlumat verəsiniz? Ümumiyyətlə, agentliyimizin dəstəyi ilə reabilitasiya məsələlərində fəaliyyət göstərən əməkdaşlarımız, həkimlər, psixoloqlar, müalicə və bədən tərbiyəsi təlimatçıları mütəmadi olaraq həm onlayn şəkildə, həm fərdi qaydada, yəni bütün beynəlxalq təlimlərə qoşulurlar. Bu təlimlərdə iştirak edirlər, müxtəlif məkanlarda da ola bilər və yaxud da onlayn şəkildə də ola bilər. Maarifləndirmə işləri aparılır. Bundan əlavə müəyyən sertifikatlarla tərtib olunurlar.
Əlavə olaraq əlbəttə ki, beynəlxalq praktikada istifadə olunan, bayaq dediyim kimi şkalalar bizdə öz reabilitasiya xidmətlərimizdə vətəndaşların qəbul zamanı tətbiq edirik. Yəni beynəlxalq əsaslar, yəni praktikada istifadə olunmuş bütün qiymətləndirmə meyarları, şkalalardan istifadə edirik. Bundan əlavə avadanlıqlar, yəni son texnologiyalı avadanlıqlarla təchiz olunub müəssisələr, mərkəzlər, həmin avadanlıqların istifadə qaydaları da əməkdaşlarımıza, yəni təlim olaraq keçirilir. Robotik avadanlıqlar, digər müxtəlif cihazlar, yəni müəssisələrimizdə təminat var və əməkdaşlarımızın da bundan sonra da yəni beynəlxalq hansısa təlimlərdə və yaxud da praktik olaraq gedib yerində aparılan o xidmətlərini görməsi üçün yəni bir çox layihələr hazırlanır. Təşəkkür edirəm Nabat xanım, bizim studiyaya gəldiyiniz üçün bizə ayrılan efir vaxtı başa çatmaq üzrədir. Hörmətli tamaşaçılar, xatırladım ki, Dayaq nöqtəsi verilişinin bugünkü qonağı Respublika Reabilitasiya Mərkəzinin direktoru Nabat Abdulova idi. Siz Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin fəaliyyət istiqamətlərindən bəhs edən Dayaq nöqtəsi verilişinə baxırdınız. Sağ olun.